Bismillahirrahmanirrahim. Salam əziz dəyərli Quran öyrəncilərimiz. Bugün də növbəti hərflərlə sizin xidmətinizdəyik. Bugün keçəcəyimiz hərflər fə, qaf, kəf və ləm hərfləridir. Fə hərfi, qaf, kəf və ləm hərfləri. Bu dörd hərfin hər biri özündən əvvəlki hərflərə və özündən sonraki hərflərə birləşmək qabiliyyəti var. Fə hərfi sözün əvvəlində yazılan zaman, baxın, kiçik bir dairə işarəsi xəttin üzərinə qədər gəlir və bu xəttin üstündə qısa şəkildə davam eləyir. Üzərində bir nöqtə, sözün ortasında özündən əvvəlki hərfin birləşmə hissəsi, bax, bu qaydada qeyd edilir. Əlimə diqqətlə baxın, bu qaydada qeyd edilir. Üzərində nöqtə. Sözün sonunda gələn zaman yenə də həmən qaydada bir nöqtə üzərində və sərbəst formada fə hərfi bu qaydada yazılacaq. Fə hərfi eyni ilə qaf hərfi kimidir. Bunların bir fərqləri var. Qaf hərfi sözün əvvəlində gələn zaman eyni fə hərfi kimi yazılır. Sadəcə olaraq 2 nöqtə. Sözün ortasında gələn zaman bu qaydada 2 nöqtə. Sözün sonunda gələn forması fə hərfi ilə bir hissədə fərqlənir. O da fə hərfi sözün sonunda gələn zaman xəttin üzərində yazılacaq. Qaf hərfi sözün sonunda gələn zaman sonluq hissəsi xəttin altına dairəvi şəkildə yazılmalıdır. Və qaf hərfinin ümumi, yəni sərbəst formada yazılan forması da eyni ilə xəttin altına düşməlidir. Kəf hərfi K səsini verir, qaf hərfi G səsini verir, ləm hərfi L səsini. Kəf hərfi sözün əvvəlində bu qaydada bu hissə özündən sonraki hərfə birləşən hissədir və ortasında belə bir işarə. Sözün ortasında gələn zaman sağdan sola doğru yenə də üzərində belə bir işarə, həmzə işarəsinə bənzər işarə və sonda gələn zaman bu qaydada yazılır. Sərbəst formada gələn zaman bu qaydada yazılır. Bir şeyi sizlərin diqqətinə çatdırmaq istəyirəm. Quran-ı Kərimdə bəzi Quranlarda bu gördüyünüz işarə var, bəzi Quranlarda bu işarə yazılmır. Biz bunu nümunə olaraq qeyd elədik ki, birdən əgər kaf hərfinin üzərində belə bir xətt görsəz, əgər belə bir işarə rastınıza çıxsa kaf hərfinin üzərində tərəddüd etmək lazım deyil, hər iki qaydada yazıla bilər. Ləm hərfi sözün əvvəlində, ləm hərfi sözün ortasında, ləm hərfi sözün sonunda və ləm hərfi sərbəst formada. Bugünlük bu qədər. İnşallah gələn dərsimizdə görüşmək ümidi ilə. Allahdan hər birinizə müvəffəqiyyət diləyirəm.